Salam əziz MİQE və sertifikasiya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə müsahibə mövzularından biri olan Azərbaycan dili və ədəbiyyat fənni üzrə baş üzvlərin ifadə vasitələri mövzusunun icmal nümunəsini təqdim edəcəm. Zəhmət olmasa kanalımıza abunə olmağı, videolarımızı bəyənib şərh yazmağı unutmayasınız. Əvvəlcədən təşəkkürlər və onlayn müsahibə dərslərimizə qoşulmaq istəyənlər 055-468-8924 nömrəli WhatsApp nömrəmə yaza bilərlər. Mövzumuz dediyimiz kimi baş üzvlərin ifadə vasitələridir. Sinifimiz 9-cu sinif, standartımız 4-cü məzmun xəttinin 1-ci əsas standartının 2-ci altı standartıdır. Sözləri və söz birləşmələrini müxtəlif sintaksik vəzifələrdə işlədirdir. Niyə 4 rəqəmindən başladıq? Çünki Azərbaycan dilində bu mövzu məhz dil qaydaları məzmun xəttinə uyğun gəlir. Azərbaycan dilinin 4 məzmun xətti var. Dil nəyib anlama və danışma, 2 oxu, 3 yazı, 4 dil qaydaları. Bu mövzumuzda dil qaydalarından bağlı olduğuna görə dediyimiz kimi 4 rəqəmindən başladıq. 2-ci rəqəm əsas standartı göstərir, yəni bölməni, 3-cü rəqəm isə alt standart, yəni keçdiyimiz dərsi göstərir. Məqsədimiz mübtada və xəbərin ifadə vasitəsi müəyyən edir. İnteqrasiya, yəni məqsədimiz standartı bir növ açıqlayır. İnteqrasiya fən daxili fən üstü eləyirik. İş formamız qruplarla iş, kolleksivlə iş. İş üsulu isə beyin həmləsi, müzakirə, 3-2-1 üsulu, çıxış bileti, cümlə kökləri, yəni kim hansı iş üsulundan istifadə edirsə burada qeyd eləməlidir. Resursumuz lövhə, dərslik, iş vərəqləri, cədvəl və sxemlər təşkil edir. Dərsin geçişi induktivdir. Motivasiyamızda belə qeyd edə bilərik ki, müəllim şagirdlərdən gündəlik həyatla bağlı cümlə demələrini istəyir və həmin cümlələri lövhədə qeyd edir. Ardınca müəllim şagirdlərə sual ünvanlayır ki, bu cümlələrin hər bir sözünə kim sual verə bilər və bu sözlər hansı nitq hissələrinə aiddir. Və yaxud da müəllim lövhədə insan şəkli çəkib uşaqlara sual ünvanlaya bilər ki, uşaqlar qollar əsasdır, yoxsa baş. Niyə fərq var? Qrammatik əsas deyəndə nə başa düşürsünüz? Cümlələrdə əsas pay sahibi olan üzvlər hansılardır deyə sual ünvanlaya bilər motivasiya mərhələsində və müəllim müxtəlif cavablar alandan sonra öyrənmə fəaliyyətinə başlayır və öyrənmə fəaliyyətində yönəldici suallar vasitəsilə fikrə münasibət bildirən sözlər, belə deyək də, sözləri şagirdlərə aşılayandan sonra onlara iş vərəqləri paylayır müəllim və iş vərəqlərində müxtəlif cümlələr olur. Hər bir şagird cümlənin əsasını təşkil edən sözü, sualı, hansı nitq hissəsinə aiddir, o aid olduğunu, hansı cümlə üzvü olmasını tapıb oradan yazmalıdır və yaxud da mətni müəllim üç hissəyə bölür, şagirdləri üç qrupa bölür və hər qrupa bir hissənin oxunması və oxuduqları hissələrdəki cümlənin baş üzvlərini seçib yazmalarını onlara tapşırır. Həmçinin mətindən seçdiyiniz baş üzvləri parta yoldaşınızla birlikdə ifadə vasitəsi müəyyən edin deyə tapşırıq da verə bilər. Yəni, özüm burada bir neçə versiya vermişəm ki, kim hansı versiyalar istəyir, ondan istifadə edə bilər. Refleksiyada isə 3-2-1 üsulundan istifadə refleksiyanın əsas demək olar kişilərindən biridir və şagird öyrəndiyi 3 məqamı, ona qaranlıq qalan 2 məqamı və hələ də cavab tapa bilmədiyi bir sual qeyd edir və yaxud da çıxış biletinin üsulundan istifadə edirik. Bugün nə öyrəndim, dərsdə aktivliyim necə idi, sinif yoldaşımla əməkdaşlığım səmərəli oldumu, bu kimi suallar yazılmış vərəqlər şagirdlərə təqdim olunur. Həmçinin cümlə kökləri üsulundan da istifadə edə bilərəm və şagirdlərin mövzu ilə bağlı sual və qeydləri barədə məlumat əldə eləmiş olaram. Qiymətləndirməmiz isə 4 səviyyədə aparırıq. Birinci səviyyə 2 alan şagird mətindəki cümlələrdə baş üzvlərin ifadə vasitələrini çətinliklə müəyyən edir. İkinci səviyyə 2-3 alan şagird mətindəki cümlələrdə baş üzvlərin ifadə vasitələrini suallar verməklə müəyyən edir. Üçüncü səviyyə 4 alan şagird mətindəki cümlələrdə baş üzvlərin ifadə vasitələrini cüzi səhvlərlə müəyyən edir və 4-cü səviyyə 5 alan şagird mətindəki cümlələrdə baş üzvlərin ifadə vasitələrini sərbəst şəkildə müəyyən edir. Gördüyümüz kimi standart, məqsəd, iş forması, iş üsulu, resurs, dərsin geçişi, motivasiya, öyrənmə fəaliyyəti, refleksiya qiymətləndirmə dərs icmalını əhatə edir. Ancaq ən əsas olan standart məqsəd, motivasiya, öyrənmə fəaliyyəti, refleksiya qiymətləndirmədir. Ortada olan o inteqrasiya, iş forması, iş üsulu, resurs, dərsin geçişi, yəni onlar o qədər də vacib xarakter daşımır. Bu qədər, uğurlar.